Naxçıvan Muxtar Respublikası Maliyyə Nazirliyində yoxlamalar başlayıb. Azərbaycan Respublikası Maliyyə Nazirliyi tərəfindən yenidən yoxlamalar həyata keçirilir. Belə ki, nazirlikdə ötən il dekabr ayının 14-də başlayan yoxlamalara bir müddət öncə ara verilmişdi. Naxçıvan Muxtar Respublikası Maliyyə Nazirliyindən yoxlamaların keçirilməsi barədə məlumat təsdiq edilib. Qeyd edək ki, Muxtar Respublika Maliyyə Naziri Rafael Əliyev ötən il noyabr ayında Dövlət Təhlükəsizliyi Xidmətinin keçirdiyi əməliyyat zamanı saxlanılıb. O, Bakıya gətirilib. Sabahil rayon məhkəməsinin qərarı ilə Rafael Əliyev barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. O, vəzifə səlahiyyətlərindən sui-istifadə edərək 144 milyon manat dövlət vəsaitini mənimsəməkdə ittiham edilir.